Hər çağınız xeyirli olsun, dəyərli izləyicilər. Yepyeni, maraqlı, əyləncəli bir iş ilə qarşınızdayıq. Yeni işimizin adı Yanıtmaz Savaşçısıdır. İndi isə əlbəttə bildiyiniz kimi komanda şəklində yarışırıq. Odur ki, komandalarınızın adını bizə deyin. Bizim komandamızın adı Şimşimşək. Bizim komandamızın adı Çopar. Bildiyiniz kimi komandalar şəklində yarışırıq. Hər komandada 2 iştirakçı, 2 savaşçı olur. Və məqsəd komanda şəklində öyrənmiş olduğunuz yanıtmacları rəqib komandaya deyib və ondan həmin yanıtmacı təkrarlamağı gözləməyinizdir. Burada önəmli olan məsələ vaxt məsələsidir. Siz yanıtmacı dediyiniz anda mən əlimdəki bu timeri işə salacağım və sizin neçə saniyədə həmin yanıtmacı dediyinizi yoxlayacağım və rəqib komandanın iştirakçısı da həmin müddəti keçmədən həmin yanıtmacı qüsursuz şəkildə təkrarlamalıdır. Və ən əsas məsələ, əgər siz yanıtmacı demişsiniz və rəqib komanda bunu səlis şəkildə deyib, amma müddət məsələsində siz uduzursunuzsa, sizə 3 şans verilir, hansı ki siz həmin rəqibin dediyi müddətdən daha az müddət edib qalib olmağınızı təşkil edə bilərsiniz. Qaydalar aydındır. Bəli. Çox gözəl. Onda savaşımız başlasın. Gördüyünüz kimi studiyada bizim dəyərli dostlarımız əyləşib, onlar sizə dəstək üçün gəliblər. Birinci Vəfa xanım başlayacaq. Vəfa xanım, hazırsınız? O zaman başla. Getdim, gördüm, bir dərədə 7 qara qaşqa təpəl səkil keçi var. Dedim, ay 7 qara qaşqa təpəl səkil keçi, mənim 7 qara qaşqa təpəl səkil keçimi gördün mü? Dedi, sənin 7 qara qaşqa təpəl səkil keçim, mənim 7 qara qaşqa səpəl keçimin balasıdır. Bravo, bravo! Həqiqətən möhtəşəm bir performans göstərdiniz və ümid edirəm ki, Azərbay bunu deyə biləcək. Deyə biləcəm deməyinə də o saniyədə təbii ki, effekt lazımdır orada, sürət effekt. 18 saniyə nöqtə 9-a dediniz. Onda demək olar. Əslində, mən bunu 8 saniyə deyirəm. Hətta 18 saniyə belə deyil, nöqtə 9. Azərbay, sizin 18 saniyə nöqtə 9 vaxtınız var. Buyurun. Başla. Getdim gördüm bir dərdi, 7 qara qaşqa təpəl səkil keçi var. Dedim 7 qara qaşqa təpəl səkil keçi, sən 7 qara qaşqa təpəl səkil keçi, mənim 7 qara qaşqa təpəl səkil keçimi gördün mü? Dedi sənin 7 qara qaşqa təpəl səkil keçi, mənim 7 qara qaşqa təpəl səkil keçimin balasıdır. Bravo! Sən demədin orada. Ay, 7 qara qaşqal təpər səkil keçi, mənim 7 qara qaşqal təpər səkil keçimi gördün mü? Mən sizə ona görə deyirəm ki, burada bağlayıcıları bilmədim, yəni sadəcə o... Qoy, bilə mən bunu deyim, getdim gördüm. Neçə idi saniyəmi açıqlasın? Bir dəqiqə. 10 saniyə təbii ki. Qətiyyən. 9 saniyə. Vəfa xanımla sizin saniyəniz arasında elə də bir fərq yoxdur, amma hansınız daha tez demişsiniz, onu mən indi deməliyəm. Ona görə qeyd edirəm. 13.54 Azərbəyin xeyrinə. Alqışlayırıq. Bəs sizin yanıtmacınız hazırdır? Bəli. Və qısa və konkret. Onda başla. Aş basa bas, mənə 5 basma tasaş ver. Bu nə cür basma tasaşdır? Mənə 5 basma tasaş ver. Alqışlayıq. Azərbay. Bəli. Təkrarlamağına ehtiyacınız var? Hər zaman, sevə-sevə. İstəyirsiniz üzərinə mahnı qoşum. Gələn verilsə sizdən bunun bəst səsini gözləyirik. Bu arada 4.46. 4-dən sevdiyim rəqəmdir, ona görə bugün qalib biz olacaq. Ümid edirəm ki. Onda bir daha təkrarlamağına ehtiyac var. Aşbazı bas, mənə 5 basma tasaş ver. Bu nə cür basma tasaşdır? Mənə 5 basma tasaş ver. Buyurun Vəfa xanım, hazırsınız? 1, 2, 3. Aşbaz Abbas, bu nə 5 basma tas aşdır? Mənə 5 basma tas aş ver. Bravo. Yəni, həqiqətən möhtəşəm bir performans idi. Amma məncə sizin Aşbaz Abbasla həqiqətən bir probleminiz. Mən onu axtarıb tapacağım tezliklə. Mütləq.
Ondan oturup bir söhbət eləyəcəm. Görüm nəyə görə bu yanıltmacı bu qədər şıqlarla, sığlarla zənginləşdirib ki, mənim dilimə yatmır. Siz... Amma bu çox yaxşıdır. Mənə çox qəşəng. Əlbəttə ki, yəni onu da deyim ki, siz 8 saniyə.28 müddətdə deyə bilmədiniz, yəni. Dediniz demirəm, deyə bilmədiniz. Yəni çünki doğrudan da deyəməz. İndi isə ən əsas məqama gəldik, çatdıq. Mənim deyəcəyim yanıltmacı ən qısa müddətdə deyəcək yarışmancı qalibiyyətə biraz da yaxın olacaq və ümid edirəm ki, ikiniz də bunu deyə biləcəksiniz və zamandan da maksimal dərəcədə istifadə etməyi bacaracaqsınız. Hazırsınız? Bəli. Cüt cücə, cüt cüt cücə, üç cüt cücə. Aydın oldu. Təkrarlamağa ehtiyac var? Başla. Cüt cücə, cüt cüt cücə, cüt cücə. Nə oldu İstanbul'un? Yəni... Mükəmməl bir göstəricidir Azər bəy. 1 saniyə 75.75 Bəli, Vəfa xanım. Amma Azər bəyin bu qədər qısa müddətdə deməsinə bu qədər üzülməyin. Çünki əlbəttə ya xatırlatmaq istəyirəm ki, sizin təkrarlama şansınız var. 3 şansınız var. Və ümid edirəm ki, daha tez müddətdə deyə biləcəksiniz. Odur ki, hazırsınızsa başlayaq. Başlayaq. Başladı. Cüc cücə, cüc cüc cücə, üç cüc cücə. Gözəl bir nəticə. Alqışlayaq. 1 saniyə.66 Gözəl bir nəticədir. Azər bəy, daha tezini deməyə hazırsınız, yoxsa imtina edib əlbəttə ki, xalı rəqib komandaya verə bilərsiniz? Ümumi nəticəmizə mən belə düşünürəm ki, təsir eləməyəcək və ona görə bu şansı verirəm Vəfa xanıma, qoya qazansın. Çox gözəl, alqışlayırıq. Və əlbəttə ki, sizin göstərdiyiniz performans ümumi yarışın əlbəttə gedişinə və xallarınıza təsir göstərir. Mən istərdim artıq bizim ikinci yarışmacılarımız gəlsinlər studiyaya. Dəyərli komandalarımızın dəyərli üzvləri buradadır. Mən xatırlatmaq istəyirəm ki, yarışır hal-hazırda Çapar komandasının savaşçısı Özgür xanım və Şimşək komandasının savaşçısı Baba bəy. Və bayaqki ənənəyə sadiq qalırıq. Məncə, Baba bəy, sizdən başlayaq. Hazırsınız? Başla. Getdim, gördüm bir bərbərdə bir bərbər, o biri bərbəri bərbər bəyirdi. Dedim, sən bərbər, bu bərbər niyə bərbər bəyirdirsən? Dedi, bu bərbərin atası bərbəri vaxtı ilə mən bərbərin atası bərbəri bərbər bəyirdiyi üçün indi mən bərbər, bu bərbəri bərbər bəyirdirəm. Bravo! Yəni, bilirsiniz, baxın, mən sizin göstərəcəyiniz performansı bilmirdim. Amma mən insanların gözünə baxıram və onların nə edəcəklərini təxmin edirəm və təxminəmdə yanılmıram. Özgür xanım, işiniz çox çətindir və inanıram ki, sizin də buna cavabınız olacaq və mən saniyəni demək istəyirəm. Hazırıq? 10 saniyə.78 Bravo! Çox gözəl bir müddətdən istifadə elədiniz və Özgür xanım, təkrarlatmaq istəyirsinizsə, yəni indi təkrarlatdıqdan sonra çaşsaz o bayaqki dediyim sözlər, bütün hər şey yəni belə sönüb qalacaq, ona görə də rica edirəm, çaşmayın. Çünki inanıram ki, komanda ruhu olaraq buna ehtiyacımız var. Buyurun. Getdim, gördüm bir bərədə bir bərbər, o biri bərbəri bərbər bəyirdir. Dedim, sən bərbər, bu bərbəri niyə bərbər bəyirdirsən? Dedi, bu bərbərin atası bərbəri, vaxtı ilə mən bərbərin atası bərbəri bərbər bəyir deyir üçün, indi mən bərbər, bu bərbəri bərbər bəyirdirəm. O səhnədəki, beyninizdəki bərbər imajını bilmək istəyirəm. Deyim ki, o bəyirtini qıraqda saxlayıram ki, o tam təsvir yaranmasın. Amma mən sizə bir söz deyim. Əmin olun ki, sizin hal-hazırdakı saç və saqqal stiliniz bərbərləri təhrik edir. Kəsmək istəyirəm. Və mən əminəm ki, bunda sətiraltı məna var. Sizin bərbərlər haqqında danışmağınız və yanıltmaq seçməyiniz belə. Bəlkə buradan özünüzə bərbər istəyirsiniz. Bütün buradan istedadı bərbərlərə səslərəm. Yardım edin. Amma bəyirtmədən. Amma bəyirtmədən, əlbəttə ki.
Məncə artıq bərbər mövzunu bağlayaq. Siz artıq əzbərlədiniz. Aha. Başladıq. Getdim gördüm bir bərədə bir bərbər, bir bərbəri bərbər bərəldədir. Dedim sən bərbər, o bərbəri niyə bərbər bərəldədirsən? Dedi, o bərbər vaxtı ilə... O bərbərin atası vaxtı ilə atamın bərbər bərəldətdiyi üçün. Bravo, bravo. Yəni, həqiqətən möhtəşəm 25 dəqiqəyə bu olay, bu hadisəni bizə başa saldınız, məncə. Amma 25 dəqiqə dedim də, 25 dəqiqə deyil, 22.10 saniyəyə dediniz, alqışlayaq. Deməyə çalışdınız. İndi isə növbəti peşə sahibi ilə tanış olacaq deyəsən. Növbəti peşə sahibimiz kimdir Özgür xanım? Yəni, bu dəfə kimlə bəhs olunacaq? Rəqibimə nəzərdən çox bilindik bir yanıltmacı deyəcəm. Hər halda onun işi çox asandı. O gözəl. Onda başlayaq. Bir, iki, başla. Getdim gördüm bir dərədə iki kər kör kürkü yırtıq kirpi var. Erkək, dişi kər kör kürkü yırtıq kirpi, erkək kər kör kürkü yırtıq kirpinin kürkünü yamamaqdan isə erkək kər kör kürkü yırtıq kirpi, dişi kər kör kürkü yırtıq kirpinin kürkünü yamıyordu. Bravo. Bravo. 13.94 saniyə dediniz. Təkrarlamağa ehtiyac var mı? Mənim cəhəsi ağlımda qaldı. Qaldı. Hazırsınız? Baş... La. Getdim gördüm bir dərədə iki kar kör kürkü yırtıq kirpi var. Dişi kar kör kürkü yırtıq kirpi, erkək kar kör kürkü yırtıq kirpinin kürkünü yamaqdansa, erkək kar kör kürkü yırtıq kirpi, dişi kar kör kürkü yırtıq kirpinin kürkünü yamaq yerdi. Bravo. 12.10 saniyə dediniz. İnanıram ki, indiki mənim deyəcəyim yanıltmacı ikiniz də deməyi ən azından bacaracaqsınız. Vaxt məsələsində isə inanıram ki, daha faydalı istifadə edəcəksiniz. Bu qatığı sarımsaqlasaq da mı saxlasaq, sarımsaqlamasaq da mı saxlasaq? Çox sağ olun. 3 şansınız var maksimal dərəcədə istifadə etməyə çalışın. Başla! Bu qatığı sarımsaqlasaq da mı saxlasaq, sarımsaqlamasaq da mı saxlasaq? Bravo! Həqiqətən, super! 3.93 Bravo. Həqiqətən möhtəşəm dediniz. Amma bu dəfə gəlin qəbul edin ki, nəql eləmədiniz. Sırf demək xətinə dediniz. O qatığı mən görmədim. Valla mən də hiss eləmədim. Həqiqətən hiss eləmədim. Yəni, amma olsun. Özgür xanım. Aydın oldu. Başlayaq. 1, 2, 3. Bu qatığı sarımsaqlasaq da mı saxlasaq, sarımsaqlamasaq da mı saxlasaq? Bravo! Bravo! Vuhuu! Düz, çox qəşəyin dediniz. Amma haradasa nəql eləyə bildiniz. Mən o qatığı tam görməsəm də təsdiq edirsiniz. Düzdür, mən sizin yanınıza nəqlidən danışmaq düzgün deyil, amma həqiqətən də çox qəşəyin dediniz. Amma... Saniyə? 0.43 Eybi yox, eybi yox. Amma bu demək deyil ki, konkret sizin hal-hazırda göstərdiyiniz performans sizin qalibiyyətiniz və ya məğlubiyyətinizdir. Çünki mən oyunun başlığında qeyd etdiyim kimi, oyun ərzində həm sizin, həm komanda yoldaşınızın dediyi vaxtlar hesablanır və biz hələ ki qalibi bilmirik. Çünki bir məsələ də var, bayaqki oyunda bir tərəf zəif, bir tərəf güclüydüsə, bu dəfə onun əksidir. Ona görə də qalibi biz hələ ki bilmirik. Və qalibi öyrənmək üçün artıq geri sayımı başlayaq. Və gəldik çatdıq bugünkü verilişimizin ən heyecanlı məqamına və indi hal-hazırda mən xalları, yəni sizin dediyiniz saniyələri açıqlayacağım. Çapar komandasının istifadə etdiyi müddət 38.89 Bravo! Şimşimşək komandası isə
49.64 saniyə. Və mən istəyirəm artıq qalibi açıqlayım. Çox üzülərək deyil də sevinərək qeyd edirəm ki, bugünkü oyunumuzun qalibi Şimşək komandasıdır. Ona görə yox ki, yəni başqa bir səbəbə görə yox, mən bunu açıqlamaq istəyirəm. Özgür xanım bayaq yanıtmacı deyə bilmədi. Ən azından desəydi, hətta biraz uzun vaxtda desəydi, yenə də siz qabaqdaydınız, yəni ən az istifadə etmişdiniz, yenə udmaq şansınız olardı, qalib gəlmə şansınız, amma olmadı. Amma bu o deməkdir ki, bu savaş məğlub və qalib varsa, gələn savaş daha həyəcanlı olacaq. Bu həftəlik bu qədər.